Hoşçakalınız, xeyir olsun, hörmətli tamaşaçılarımız. Mən Cavid, hal-hazırda təhsil aldığım Koreya Yüksək İlmi ve Texnologiya Universitetinin professoru Mrs. Chang xanım ilə qonaq gəlmişəm. Amma bilmirəm, evdədir yoxsa yox, sadəcə xəbərsiz olaraq gəlmişəm. Çünki eşitmişəm ki, Mrs. Chang da Şənlar Provoku proqramını izləyir və hətta orada hansısa bir komandanı dəstəkləyir. Məhz bu fikirlərimizə aydınlığa gətirmək üçün bir bəxtimi sınamaq istədim. Yaxın döyək. Mrs. Chang, Cavidiyo. Teşekkürler. Hadi de, selcesi. Ne. Ama şimdi mal manyak masaya. Wow. Evet, tamaşaçılarımız hala hazırda Mrs. Chang ile kaydedildi. Thank you. Kam samni da. Tamam o ya. Kaydedin de bir arada kendine bizi karşıladılar. Öz fikirlerini bildirdiler. Mrs. Chang, necəsiz? Yaşı iyi. Sizi necəsiz? Wow. Görürsünüz, hörmətli tamaşaçılarımız Mrs. Chang ilə hətta Azərbaycan dilində bilirlər. Çox təşəkkür edirəm, Allah razı olsun, minnətdaram. Mrs. Chang, mənim sizə bir sualım olacaq. İcazə verərsinizmi? Buyurun. Bravo, bravo. Mən çox həyəcanlıyım bu dəqiqə. Mrs. Chang, siz Azərbaycanda Space TV kanalında yayınlanan Şənlar Yumor Kuboku proqramına baxırsınızmı? Əlbəttə. Bravo! Soruşsam, haradan necə baxırsınız? Təbii ki, DJ Çeriz Cavid baxırıq. Nəysə. Siz, ümumiyyətlə, o proqram haqqında hansı təsiratlardasınız? Mən soruşuram ki, siz o proqram haqqında ümumiyyətlə bizə nə deyə bilərsiniz? Ne? Azı yumyalan programı ya. Aha. Hörmətli tamaşaçılar, əslində mən başa düşdüm. Mrs. Chang və Mr. Chang öz fikirlərini Koreya dilində sizlərə çatdırdı. Bir rica edək, onu Azərbaycan dilində desin. Nə deyir? Lütfən Azərbaycan dilində də onu deyərdiniz. Bu çox popüler programdır. Eşk olsun, eşk olsun. Çox sağ olun, Mrs. Chang. Yaxşı, o zaman mən sizə bir dənə sual verim. Olar mı? Tabii ki. Mrs. Chang, siz o proqramda, o yarışmada, Şənlar Kuboku proqramında hansı komandaya dəstək edirsiniz? Biz Haydari Aliyev Liseyki komandasına dəstək edirsiniz. Eşk olsun Haydari Liseyki komandasına, çünki mən özüm də o komandaya dəstək edirəm və buradan onun bütün iştirakçılarına salamlarımı göndərirəm. Wow, mən çox bir dəqiqə həyəcanlıyam aslında Mrs. Chang. Çünki hal-hazırda sizinlə üzbəyüz oturmaq mənim üçün böyük şərəfdir. Yaxşı, o zaman buradan Azərbaycandakı yaşayan Azərbaycanlılara, Koreyalılara, ümumiyyətlə bizim Azərbaycan Respublikasına ismaracımızı lütfən göndərin, buyurun. Bir, əvvəlcə Koreya dilində bir şey deyin. Azərbaycan, sarangheyo, çukbukheyo. Ne, Azərbaycan, Koreyanın 형제 나라예요, 브라더. 야, 그리고 우리 친구 나라예요. 프렌드시. 야, 감사합니다. 담임의 탐사자들, Mrs. Chang 와 Mr. Chang, 아제르바이잔과 코리안 가르다시 olduğunu, 온다를 çok sevdiklerini ve onlarla her zaman diyen cümlelerinin tercümesi belaydı ki, yani bizim her zaman kalbimiz sizinle döyünür. Mənim üçün çox bu gün şərəf verici bir andır ki, mən belə bir universitetin, belə bir fakültəsi, daha doğrusu, yəni belə bir fakültəsində təhsil alaraq və oranın belə bir professorun evindəyəm hal-hazırda və o professor Azərbaycan dilində danışır. Və eyni zamanda Azərbaycanda Space TV kanalında yayınlanan Şənlar Yumor, Yumor klubunu, artıq həyəcandan danışa bilmirəm, Yumor komandasının verilişinə baxır və orada Heydər Əliyev Liseyi komandasını dəstəkləyirlər. Bundan böyük şərəf ola bilməz məncə hal-hazırda mənim üçün. Çox sağ olun. Uğurlar arzulayaq onlara. Uğurlar! Sarangheyo! Thank you.